İranda insan hakları ilə bağlı vəziyyət dözülməz həddədir. Molla rejimi nə İslam qaydaları tanıyır, nə də hüquq. Əhalinin Tehranın ən çox ögey münasibət göstərdiyi hissəsi azərbaycanlılar isə bu baxımdan iki qat əziyyət çəkirlər. Molla Respublikasının Türk fobiyasından danışacağıq. İranda xüsusən Güney Azərbaycanlıların yaşadıkları ərazilərdə fundamental hüquq və azadlıqlar ən kobud şəkildə pozulur. Soydaşlarımıza qarşı etnik təzyiqlər göstərilir. Şovinist Fars rejiminin assimilasiya siyasəti Cənubi Azərbaycanlıları çox çətinliklərlə üz-üzə qoyur. İranın Türk fobiyası özünü bir çox məsələlərdə göstərir. Bu ölkədə Azərbaycanlılar övladlarına Türk adları belə qoya bilmirlər. Molla rejimi hər vəçlən güneyli soydaşlarımızın farslaşdırılmasına çalışır. Hayatın bütün sahelerinde öz uşağına ad vermekte veya ticari bir marka kurduğunda o Türkçe adı vermekte ve birçok sahede alanda bu ayrımcılığı görebilir. Bu resmen qadağan değil, yani de bununla bağlı konstitüsiyada bir madde var, bununla bağlı parlament bir kararı var. Ancak yukarıdan aşağıya gösteriş verilip uşaqlar təzə doğulanda gedirlər o şahadetname alsınlar. Orada ad yazılır üç dəfə. Orada bir siyahı koyulur insanların qabağına ki, bu siyahide olan adları seçin. Orada olan siyahideki adlar ancaq İslami adlar ve Farsi adlardır. Ama insanlar istediği adı koya bilmir. Araz adına çok hassasiyet var. Ancaq tanışlıq, bilmem, rüşvət filan böyle yollarla insanlar bəzən adları koyabilir. Onları da götürüp orada yazanda Fars ləhcəsinə uyğun yazılır. Çoxlu zülümlər və çətinliklər vardı və əsasən ilk adı qoyan onu çətinliyi yaşır. Çünki adı qoyduqdan sonra, sistemə girdikdən sonra normalləşir və onu qoya biləsən. Ancaq o başlanğıcda hər hansı bir türk adını qoymaqda problem yaşaya bilir və hətta demək olar ki, o fişlənə bilir. Bəzən vardı ki, sicil və ya kimlik almayan uşaqlar vardı, amma ailələrin mücadiləsi ilə bərabər, mədəni mücadiləsi ilə bərabər onlara da məcburdular izin verirlər və indi də daha çox məcburlaşmaya doğru da getirdilər. Bugün bir çox bizim uşaqlarımız var ki, 5-6 yaşlarına gəliblər, çatıblar, hələ də onların şəxsiyyət vəsiqələri yoxdur, verilmir. Niyə ki, çünki onların ata-anası bunlara türkcə ad, Xaqan, nə bilim, Hakan, başqa-başqa Atilla, başqa-başqa adlar qoymaq istəyirlər, amma buna İran Fars rejimi tərəfindən icazə verilmir və ona görə də məcbur qalıblar hələ ki, kimlik, ya şəxsiyyət vəsiqəsi ala bilməyiblər. Tehranın bu siyasətinin arxasında Cənubi Azərbaycanlılara milli kimliklərini unutdurmaq məqsədi dayanır. Bu, assimilasiya siyasətinin bir hissəsidir. Türk deyil, Fars adı daşıyan kəsləri 20 il, 30 il sonra Türk deyil, Fars olduqlarına inandırmaq daha asan olacaq. İranda bu proses təkcə şəxs adları ilə məhdudlaşmır. Azərbaycanlıların tarixi yer adları da farslaşdırılır. Azərbaycan şəhərlərinin idarəçiliyi belə digər millətlərdən olanlara tapşırılır. Əhalinin tərkibi qəsdən dəyişdirilir. Məsələn, Qəzvində Fars dilində danışanların sayı Azərbaycanlılardan daha çoxdur. Tehranda baxmayaraq ki, əhalinin yarısı Azərbaycanlıdır. Bugün onların hamısı, bəlkə də 90% ancaq Fars dilində danışır və Azərbaycan dilində danışa bilmir. İkinci, üçüncü nəsil ümumiyyətlə Azərbaycan dilindən tamamilə uzaqlaşır. Bizim həqiqətən ciddi problemlərimiz var. Və bu 5-10 ildə davam eləsə, biz doğrudan da Cənubi Azərbaycan olaraq, demək olaraq, silinib gedəcək. Azərbaycan ustalarının baxsız görürsünüz ki, xırda-xırda, parça-parça ayrılırlar, başqa adlar üstünə qoyurlar. Vaxtı ilə Zəncana ayrılırlar Azərbaycan ostanından və adın Zəncan qoydular. Azərbaycan adını onun üstünü tamamilə sildirlər. Bir müddət əvvəl Ərdəbil ayrıldılar və Şərqi Azərbaycanın yarısın Ərdəbil ostanı elədilər və adını dəyişdilər. İndi də başqa-başqa əraziləri, Mərağanı istəyirlər, bir zaman Xoyu istəyirlər ayırsınlar. Və bunların adını dəyişməklə Azərbaycan ərazisini getdikcə kiçildib, ancaq Təbriz ətrafında saxlanmaq istəyirlər. Qərbi Azərbaycan ki, Urmiya və ətrafı olur. Orada separatçı Kürt dəstələri gətirib yerləşdiriblər və əhalinin demoqrafi vəziyyətini dəyişib və Kürtlərin sayını orada çoxaltmağa çalışdılar.
Urmiyet bir zaman ki təmiz Azərbaycanlı şəhəriydi. İndi 20-30% Kürt əhali yaşayır orada. Türkçə əskidən də, yəni qabaqcadan da olan Türkçə yerlər, küçələr və iş yerləri İran rejiminin baskısı nəticəsində artıq ya bağladılır, ya adlarını dəyişdirməyə məcbur olurlar, ya məcbur edirlər. Bir çox şəhərlər ki, Türkçə idi, bunları rejim, Fars rejimi iş üstünə gəldikdən sonra dəyişdi. Məsələn, Meşkin şəhərin əski adı Xiyovdu və bir çox şəhərlərimiz, nə bilim, Qoşaçaydır ki, indi olubdu Miyanduab, nə bilim, Soyuq Bulaq, Sayınqala. Bu qədər bizim türkçə olan şəhərlərimiz, belə desək, İran-Fars rejimi tərəfindən dəyişdirilibdir. Azərbaycan dili İranda ən çox təhlükədə olan dildir. Rejimin sərt reaksiyasına baxmayaraq, canıplı soydaşlarımız hər zaman milli kimlik, ana dili uğrunda mübarizə aparıblar. Milli fəallar böyük təzyiqlərə məruz qalıblar. Həbslər, işgəncələr, sürgünlər və s. Öz təbii hüquqlarını, azadlıqlarını tələb edən Güney Azərbaycanlıların bir qismi günü bugün də ailələrindən, doğmalarından ayrı düşüb, mühacir həyatı yaşamaq məcburiyyətində qalıblar. Keşkə o qədər cəsarət olsaydı ki, içəridə qalıb və buna mücadilə verə bilsəydik. Amma nədənsə bu seçimi etdim, yəni elə bir həddə gəldi və çoxlu insanlar vardı ki, ölkəni tərk ediblər və ölkə xaricində də təəssüflə deməli, hər hansı bir orqanizasyon olmadan və iqamət problemləri və deməli, yaşam problemləri, geçim problemləri bunların çoxu genəldə Türkiyədə, Avropada və yaxud başqa ölkələrdə yerləşməsi nədəniylə öz vətənimiz olan Bakıda da eyni sıxıntılarla da yaşaya bilirik ki, ümid edirəm ki, onlar tezlikcə həll olunsun. Yəni, eyni millət olan bir insanın qaçqın məsələsi söz konusu olmaya bilər. Bizim üzərimizə genel olarak milli hərəkatçıların üzərinə bölücülük, nə bilim, pantürkizm deyə bir ad qoyub və bizim haqlı istəklərimiz qarşısında və belə-belə propaganda yaradıb bizləri, yəni milli hərəkata mənsub insanları həbs etməyə, onlara həbs edib işgəncə, təqib, təzyiq etməyə başladılar. Təbii ki, mən də bu milli hərəkatın bir üzvü olaraq 2003-cü ildən məcbur olaraq öz ana yurdumdan göç edib Bakıya gəldim və ondan sonra da zaten 2003-cü ildən bəridir mültəci, mühacir həyatı yaşayıram. Digər xalqlarla bağlı İran konstitusiyasında bəzi bir, az da olsa bir mədəni bəndlər var. Onları da tələb edəndə biz müxtəlif damğalarla həbs olunuruq. Bizim milli faallar İttilaf tərəfindən, İranın Milli Təhlükəsizlik Xidməti tərəfindən çağırılır, işgəncələrə məruz qalır. Onların ailələri qeyri-qanuni təqiblərə məruz qalır, iş yerləri bağlanılır və bir sıra qeyri-insani hərəkətlər onlara qarşı görülür. Bugün də görürük ki, İran həbsxanalarında bir çox milli faalımız həbsdədir. Onlar qanunsuz olaraq saxlanılıblar, onlar heç bir qeyri-qanuni əməl törətməyib, sadəcə milli hüquqlarını tələb edib və milli hüquqlarını tələb etdiyinə görə bugün rejimin həbsində təəssüf ki, və uzun müddət həbslər alırlar, sürgün olundular, bir çox hallarda onlar şübhəli ölümlərlə də rastlaşırlar, milli faallar. Bu səbəbdən bəzən orada yaşamaq qeyri-mümkün olur və bu çox təəssüf ki, mənim halıma da şamil olubdur. Mən də orada çoxlu təqiblərə məruz qalmışam və bugün şükür Allah ki, vətənin bir başqa quşəsində bizim müstəqil Azərbaycan Respublikasının paytaxtındayam. O zaman ki, adını və dilini itirirsən, onda artıq yox olursan. Bizdən ayrı düşən güneyli soydaşlarımız illərdir var olmaq, var qalmaq yolunda mübarizədədirlər. Biz quzeylilərin də borcu hər addımda onların yanında olmaqdır. Prezident İlham Əliyevin Azərbaycan dövlətindən ayrı düşmüş soydaşlarımızın dilimizi, ənənələrimizi, mədəniyyətimizi qoruyub saxlamaları, tarixi vətənləri ilə əlaqələrin heç vaxt kəsilməməsi üçün səylərin davam etdiriləcəyini vurğulaması
bu məsələnin Azərbaycanda ən ali səviyyədə diqqətdə saxlanıldığını göstərir. Vəfa Şairova bugün üçün.